Bir dənə şey qayda deyim, qurban olum bunu yadda saxlayın. Harda əlindən bir şey çıxdı, harda istədin əlin bir şeyə çatmadı, yönəl Allaha. Bil ki o sənə bu saat nəvaziş eləyir. Allahın xoşu gəlmir bəndəsi nəyəsə çatmasın. Allah artığın verməklə məşğuldur. Artığın verməklə məşğuldur. Deyirsən ki, qüdrətin çatır, bəli, rəhimlisən, bəli, mən çalışmışam, bəli, nəticə yoxdur, yoxdur. Deməli, sən daha üstün bir şey mənə vermək istəyirsən bunu verməməklə. Daha artıq bir şey vermək istəyirsən. Kim ora diqqət eləsə, onda həsrətini çəkməyəcək. Deyəcək, heç belə dünəndən olmasın. Nədənsə məhrum olanda, nəsə əl-üzdən çıxanda, nəyəsə çatmayanda yas qurub qəmli statuslar paylaşmayın. Deyin ki, Allah mənə bundan artığını vermək istəyir. Allah bundan üstünlüyünü vermək istəyir. Daha üstün bir şey vermək istəyir. O demək deyil çalışma. Məqsədin üçün çalış. Əlindən gələni elə, ruhdan düşmə nəticəyə görə. Nə zaman çatmadınsa bax deyirəm, hə, eşidirəm səs söz. Sən bu saat məni sığallayırsan, mənə ürək dirək verirsən. Kəşin narahat olma, vermədimsə bir məsləhət.